Necə var idi, elə də saxladılar. Çünki pulu var. Verdi, qurtardı canını. Hökm həmən qaldı. Qatil sistem, qatil qoruyur. Qatil sistem, qatil qoruyur. Qatil sistem, qatil qoruyur. Yəni, həm Semih Cəbbas var, həm bizim tərəfimizdən verilən apellyasiya şikayətləri təmin olunmadı. Hökm qüvvədə qaldı. Yəni, proses elə görsənirdik. Yəni, belə deyək də, çox tələstirə-tələstirə, sözümüzü kəsə-kəsə artıq bilinir ki, nə qərar çıxacaq. Yəni, çox belə ürəksiz, həvəssiz. Sadəcə hörmət elədilər, qulaq asdılar, ürəyimizi tökdü, belə deyək.